Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün canlı dərslə leksika barədə bir az məlumat verəcəm. Daha sonra bir az da test üzərində işləyib, leksika haqqında ümumiyyətlə kimin də nə sualı olsa, canlı şəkildə cavab verib, leksikada kiminə əksisi, kiminə başa düşmədiyin məqam varsa, izahlar verməyə çalışacağam. İmtahana bildiyiniz kimi çox az bir müddət qalıb, ona görə də artıq canlı dərslərlə də kömək etməyə çalışırıq. Mən izahları paylaşdıqca ə, kimin nə sualı olsa ə, verə bilər. MM olaraq ə, leksikada bizə ən vacib məqam nədir? Deməli leksikada sözlərin leksik və qrammatik mənaları var. Əsas məsələ bunlardır. Qısa mesajlardan özdim. Hə. Ə, leksik məna sözün ifadə etdiyi ilkin mənanadır. Qrammatik məna isə ə, sözün hansı nitq hissəsinə aid olduğunu müəyyənləşdirir. Sözün leksik mənasını müxtəlif üsullarla müəyyənləşdirmək mümkündür. Bunlardan elə ən birincisi birbaşa sözün ifadə etdiyi ilkin məna. Məsələn, kitab oxunmaq üçün istifadə olunan əşyadır. Bundan əlavə olaraq sözlərin sinonimini, antonimini taparaq biz sözlərin leksik mənalarını müəyyənləşdirə bilərik ə sinonim antonimlərdən əlavə olaraq bir də sonuncu ə, qrupumuz var. Bu da sözün hissələrinin mənasını açmaqdır. Sözün hissələrinin mənasını açmaq deyəndə, yəni məntiqi zəhtdən fikirləşin ki, bu sözdə müəyyən hissələr olmalıdır. Yəni ya 2 dənə kökdən ibarət olmalı, yəni mürəkkəb söz olmalı, yə da ki ə, minimum düzaltma olmalıdır leksik şəkilçilə. Ə, səsim eşidilir hamı ümumiyyətlə ə, səkinə müəllim yazıb ki donur hamıda. Yəni hamıya yə gəlir səsim. Donma yoxdur ki. Vasitəli, vasitəsiz nitq xeyr düşməyəcək. Yə, bu ancaq necə düşə bilər? Durğu işarələri tərkibində düşə bilər, amma vasitəli və vasitəsiz nitqə girməzlər. Sadəcə durğu işarələrindən verəcəklər. Ə, hə, o zaman davam eləyək. Dedi ki, bir də sözün hissələrinin mənasını ə, açmaqla, hissələrinin mənasını dedi ki, minimum sözə düzəltmə olmalıdı, kök və leksik şəkilçildən ibarət olmalıdı ya da mürəccəb olmalıdı, iki dənə sözdən ibarət olmalıdı. Sadə sözün isə ə, sadə sözü biz hansı hissələrə bölə bilərik? Məsələn, deyim ki, qələm sözünü. Qələm sözünün məsələn şərhdə versə ki, hissələrinə bölərək mənasını izah etmək mümkündür. Bu yanlışdır. Çünki qələm sözü bir kökdür. Bunu hansı hissələrə bölə bilərik? Heç bir hissə bölə bilmərik. Ona görə də biz ə, ə, qələm sözünü hissələrə bölərək mənasını açmaq şərtini səhv götürəcəyik. Siz suallarınızı yazın, mən mövzunu izah eləyim, sonda bütün suallarınıza cavab verəcəm. Kimin nə sualı olsa yazsın. Ə, sözün qrammatik mənası isə sözün hansı nitq hissəsinə aid olmasıdır. Bu müəllimlərdən ümumiyyətlə, yəni abiturientlərə dair, müəllimlərə dair ən çox diqqət etmədiyiniz məqam şərtdir. Məsələn, şərtdə deyir ki, qrammatik mənasına görə fərqli olan bəndi göstərin. Bu daha çox ümumi qrammatik mənasına görə fərqli olan bənd kimi düşür və ə, siz quruluşca növü götürürsüz və ya digər məna növlərini qaçırsınız. Amma şərtdə qrammatik məna növü deyirsə, deməli siz nit hissəsinə görə fərqli olanı ə seçməlisiz. Yəni qrammatik məna deyəndə söhbət sif olaraq nitq hissəsindən gedir. Daha sonra leksikada ə, ən çox qarışılan məqamlardan biri çoxmənalı sözlər və homonimlərdir. Çoxmənalı sözlər məcazi mənalı sözlərdir. Əgər bir sözü biz məcazi mənada istifadə edə biliriksə, demək o çoxmənalıdır. Qayda olaraq da deyə bilərik ki, təkecalı fellərin əksəriyyəti, hamısını aid etmək olmaz təbii ki. Demək olar ki, hamsə əksəriyyəti Çox mənalı ola bilər. Çünki biz feillərin əksəriyyətini məcazda işlədə bilirik. Bax məsələn getmək, özündən getmək, gəlmək, özünə gəlmək vəsair, yəni təkizalla istənən feldir. Məsələn almaq, qəlbinə almaq. Vəsair, yəni istənən feldəsə siz hiss edəcəksiz ki, onu yəni nümunələr çəkdikcə görəcəksiniz ki, siz onun məcazi mənada işlədə bilərsiniz. Yəni hər hansı bir sözü məcazi mənada işlədə bilirsinizsə, demək ki, o çox mənalı sözdür. Çox mənalı sözlərdə əsas məna ilə birbaşa bağlılıq olur. Bu nə deməkdir? Bax, məsələn deyək ki, ayaq. Ayaq sözünün həm çox mənalı olduğunu bilir. Yəni bu ən çox testlərə düşən sözdür. Bir var stolun ayağı, bir də var insanın ayağı. Belə bir sual verirlər ki, mənə müəllim axı mən stolun ayağını gözümlə görürəm. Bu niyə məcazi məna da olsun ki? Belə bir məsələ var. Baxın, stolun ayağı gözlə görünür, düzdür? Əsas məna ilə bağlılığı burada nədir? İnsanın ayağı insanı ayaqca saxlayır stol nəyə, stol ayağısa saxlayır. Ayağı Bu bizim ayaqla və yani stol ayağı ilə, insan ayağı ilə ortaq zəətimizdir. Yəni əsas məna ilə bağlılıqdır. Amma insan ayağı ilə yerə bildiyi halda stol yerə bilmir. Yəni sənin ayağının yerinə yetirdiyi funksiyaları stol yerinə yetirə bilmir. Demək o məcazi mənadadır. Və ya olsun, tutaq ki, çayın qolu. Yenə insan qolu ilə hərəkət edir, yemək yeyir, qonla yazır, əlindən rusqator yazır. Yəni müxtəlif proseslərdə istifadə edə bilirsən qoldu. Amma çayın qolu deyəndə çay qolu ilə onlara elə bilmir. Məsələn, çayın qolu ilə insanın qolunun birləşdirən cəhət nədir? Yəni ortaq cəhəti nədir? Odur ki, insanın qolu da, baxın, insanın bədənindən ayrılan bir parçadır qol. Çayın qolu da eynidir. Çay uzun bir çayıb düşünün və ondan balaca bir xətt ayrılır. Sanki insanın qolu kimi balaca bir xətt ayrılır və bu olur çayın qolu. Yəni əsas məna ilə bağlılıq budur. Məcazi məna məcazi mənalı sözlərdə birbaşa əsas məna ilə bağlılıq olur, yəni bu mütləqdir. Bir də var ononim sözlər. Ononim sözlərdə isə qətiyyən heç bir məna bağlılığı olmur və tamamilə fərqli fərqli mənaları ifadə edən sözlərdən ibarət olur ononimlər. Ononimlər həm eyni nitqlərə aid ola bilər, həm müxtəlif nitqlərə aid ola bilər. Bu həm soğma halı sözlərdən birazdan danışacağam. Sinonimlərdən və antonimlərdən fərqləndirən əsas cəhət də ki, anonimlər müxtəlif və eyni tiksələrin aid ola bilər. Bunu mən öz qruplarımda olan dərsləridə demişəm. İndi bu video fərqli müəllimlər də baxacaq, abituriyentlər baxacaq. Ona görə siz də, siz də yəni qeyd edə bilərsiniz ki, testi sürətli işləməyin yolu həmişə maq şəkilçisini feili bir yadınızda saxlayın. Bir kənarda dursan, testi sürətli işləməyin yoludur bu. Məsələn, yaz sözü deyəndə fikirləşirsiniz yaz fəsildi və yazmaq feili var. Demək bu homonimdir. Yay, yay yenə fəsli var, yayılmaq feili var. Al, rəngdir də var almaq feili. Bir çox yəni buna aid nümunə çəkmək olar. Müxtəlif nitqsəllərinə aid olan homonimlər əsasən isim, feil, sifət, fel və s. bu kimi sözlərdən ibarət olur siz yəni maq şəkilçisini yadda saxlayın çünki bir sözün çünki ilkin mənası heç vaxt feil kimi adamın ağlına gəlmir. Ona görə də məsələn döyüş deyəndə döyüşnə döyüş isimdir, döyüşmək feili də var. Deməli həm isim həm də feil kimi ə, amonim sözdür. Məsələn vuruş, nə vuruş isimdir, var vuruşmaq feili. Bu tipli sözlər də təbii ki amonim sözlərdir. Maq şəkilçisini niyə deyirəm yadda saxlayım? Bu sizə həm təsir sürətliliklə mənəcə kömək ola bilər ə yar da məsələn onomimdir. Bəli, yar biri var ki, ə, sevgili yar, də var, yəni, kimi, bir də var yarınmaq feliyə, biri isim kimi, biri də var fel kimi. Yəni maqartılaraq bir çox sözün biz rahat onomimini tapa bilərik. Bu o demək deyil ki, maqartıra bilmirəmsə onomim deyil. Sadəcə maq bir vasitədir. Yəni sizə kömək eləyə biləcək bir vasitə vasitə rolunu oynayır. Onomimlərdə belə bir məsələ var ki, ə, Mənalar tamamilə və tamamilə fərqli olmalıdır. Heç bir məna bağlılığı olmamalıdır. Məsələn, müxtəlif olmasan eyni hissəsinə adamonim deyək, tutaq ki, bağ sözü. Biri var ki, meyvə bağı, bir də var ayaqqabının bağı. Bu sözlər arasında görürsüz ki, heç bir əlaqə yoxdur. Yəni adamonimlərlə çoxmənalı sözləri qarışdırmaq olmaz. Biri var ki, məna ilə bağlı olan məcazi mənalı sözlər. Bir də var ki, sırf həqiqi mənalı və müxtəlif ə mənaları ifadə etsin. Amonimlər heç vaxt məcazi mənada işlənə bilmir. Yəni bir söz məcazi məna ifadə eləyərkən amonim olmur. Nə vaxt ola bilər? Frazeoloji birləşmənin tərkibində, yəni bir ə, sabit söz birləşməsi amonim ola bilər. Yəni e, o haqqında da danışacağam bir azdan. Sonra sinonimlər, ə, sinonimlər haqqında danışaq bir az. Sinonimlərdə vəziyyət necədir? Ə, belə de, bütün məqamlarda bir-birinə əvəz edilmir sinonimlər. Yəni hər zaman əvəzliyə bilmir. Və bəzi sözlər var ki, məsələn, biz normalda onları sinonim götürmərik, amma ə, işləndiyi yerə görə sinonim ola bilər. Məsələn, soruşsam ki, böyük sözü ilə dahi sözü sinonimdir, deyərsiz ki, yox. Böyük, iri, yecərlə häng, bunlar sinonim olardı. Düzdür? Məsələn, böyük bina, iri bina sinonim bu sözlərdir. Amma desəm ki, böyük şəxsiyyət, buna artıq deyə bilərəm ki, dahi şəxsiyyət. Yəni işləndiyi yerə görə ə istəndi yerə görə sinonim ola bilərlər. Məsələn, bütün sinonimlər də istifadə məqamına görə bir-birini əvəz eləyə bilmir. Bir-birinə vəz eləyən sinonimlər var. Bu kitablarda verilibdi. Məsələn, eyinə çəkmək, gözlük, sonra insan, adam, qurt, canavar. Bu kimi sözlər bütün istənmə məqamlarında bir-birini əvəz eləyə bilir. Yəni istənilən məqamda bir-birinə vəz əleyib sinonim kimi istifadə edə bilərlər. Sinonimlər yalnız və yalnız eyninin itkisələrinə aid olur. Bu qayda eyni ilə antonimlərə də. Zəngər sətdondu. İndi həm də həm də düzəldiyə yəqin. Deməli sinonimlər heçmədə doma yoxdur ki, Te dicis sinonimlər və antonimlər, sinonimlər yaxın mənalı sözlərdir, antonimlər əks mənalı sözlərdir. Testdə sizə ən çox nə çaşdıra bilər? Bu mövzuda əsas məsələ odur. Əgər kimdə donusa çıxıb təzədən girsən düzələcək. Sinonim-antonimlərdə sizə ən çox nə çaşdıracaq? Əsas yadda saxlamalı olduğunuz nədir? Heç vaxt, yəni inanma ki, məsələn, sənə deyirlər ki, kitab sözündən qələm sözü sinonimdir. Yəni belə bir söz belə bir bənd verməz. Sizə əsasən çaşdıracaq mövzu nədir? Çaşdır, çaşdıracaq hissə odur ki, bir isim verəcək, bir də sifət verəcək. Məsələn deyəcək ki, həyə ilə abırlı sinonimdir. Sən də fikirləşirsəncə həyə, abur, aha eyni məna verir, sinonim götürə bilərəm. Amma nit hissəsinə fikir verməyəcən. Həyə isimdir, məsələn, abırlı sifətdir. Bunlar sinonim olmaz. Sizin yəni çaşdıracağı məqam budur. İstər sinonimdə olsun, istər antonimdə. Sizin beyninizin bir kənarında qalmalıdır ki, məndən əgər sinonim antonim soruşursa, mən nit hissəsindən mütləq şəkildə fikir verməliyəm. Yəni ə, səndən soruşmayacaqlar gözəl-gözəçə sinonimdə yoxsa yox. Yəni bu qədər bir rahat sual gözləməyin. Orda siz sadəcə nit hissəsinə fikir verin, nit hissəsini yadda saxlayın ki, sinonimdə mənə nit hissəsində çaşdıra bilər başə düşdünüz. Yəni əksərən də müəllimlər bu nit qıssəsi məsələsində ə, çaşırlar və testlərdə ona ə, ona fikir vermirlər. Mənana fikir birlər ki, məsələn, həhayəyə abırla bunlar eyni mənayəyə gəlir, həssin onu götürmək olar, amma olmaz. Niyə? Çünki biri isimdir, biri sifətdir. Bətiyan olmaz. Eyni qayda eyni ilə antonimlərə də aiddir. Antonimləri də mütləq şəkildə axtaranda siz nit qıssələrinə fikir verməsiniz. Məsələn, biraz forzeoloji birləşmələr haqqında danışaq. Ə, bu q İndi frazeoloji birləşmələrdə görürük. Frazeoloji birləşmələr sabit söz birləşmələridir. Mürəkkəb feillərdir. Sabit, yəni tərkibcə dəyişməyən. Bunlar bir qəlib şəklində hazır olan söz birləşmələridir. Bax, frazeoloji birləşmələrin biz məsələn sinonimli, antonimli və, və ya amonimli haqqında danışanda deyirik ki, sinon frazeoloji birləşmənin sinonimli, antonimli və amonimli frazeoloji birləşmə olmalıdır. Yəni bu belə dəyişmir. Fikirləşin. Yəni mən əgər sinonimi antonimi eyni bir nitq sözə götürürəmsə, demək frazeoloji birləşmənin də sinonim antonimini mütləq şəkildə eyni frazeoloji birləşməyə götürməliyəm. Yenə də bu məqamda da ə, çaşdırıcı sualı forması var. Bu nədir? Bunu izah eləyim. Məsələn deyir ki, ə, tutaq ki cin atına minmək deyə frazeoloji birləşmə. Deyir ki, cin atına minmək frazeoloji birləşməsinin sinonimi əsəbləşməkdir. Bax, əsəbləşmək desə bu səhvdir. Niyə görə? Çünki cin atına minmək bir tərkibdir, bir neçə sözdən. Yəni bu frazeoloji birləşmədir. Amma əsəbləşmək isə bir sözdür. Bu sinonim ola bilməz. Amma digər bir şərtdə deyir ki, cin atına minmək frazeoloji birləşməsinin mənası əsəbləşməkdir. Ağcərl məna desə Məna o zaman bəli. Biz deyəcəyik ki, mənası, əsəbləşmək də düzdür. Yəni söhbət leksik mənadan gedir. Leksik mənasını mən bir sözlə ifadə edə bilərəm. Düzdürmü? Amma sinonim deyəndə artıq mən bir sözlə ifadə edə bilmərəm. Bu məqama diqqət olun. Biri var deyəcək ki, mənası, biri də var deyəcək ki, sinonimi. Bunlar tamamilə ayrı-ayrı kateqoriyalardır. Ona görə bunlara uyğun hərəsinin ayrı-ayrı cavabları olacaq. Yəni frazeoloji birləşmənin sinonimi, antonimi, eyni lafrazeoloji birləşmə olmalıdır. Amonimli də var, ən çox çaşdırıcı məqamlar budur. Əslində frazeoloji birləşmənin amonimli olan sözlər belədir. Bütün kitablara demək olar ki, eyni sözlər bütün testlərdə eyni sözlər üzərində fırlanır, dövrədir bu. Yeni bir frazeoloji amonimli yoxdur. Bütün testlərə demək olar ki, eyni sözlərdir. Məsələn, cana gəlmək biri var ki, ə, məsələn, onun əlindən cana gəlmişdi. Yəni boğazə yığılmaq mənasında, bezmək mənasında bir də var ki, cana gələcəyinə mal gəlsin. Bu mənada işlənə bilər. Yəni müxtəlif ə, mənalar ifadə edə bilər. Məsələn, söz vermək frazeoloji birləşməsini götürsək, yəni söz vermək, söz verirəm ki, məsələn, falan işi yerinə yetirəcəm. Bir də var ki, mədristə kiməsə sözü verdilər. Yəni müxtəlif mənalarda işlənən frazeoloji birləşmələr omonimlik yarada bilər. Bunu da yadda saxlaya bilərsiniz. Daha sonra e, leksikada nə var? E, nə test var qarşımda? Orda deməli ümumi e, ümumi işlək sözlər var. Bir də var ümumi işlək olmayan sözlər, ümumi işləyilməyən sözlər. Sizin dilinizdə işlətmədiyiniz sözlər deyil. Çox vaxt elə başa düşülür ki, məsələn, mən bu sözü dilimdə işlətmirəmsə, danışığımda. Deməli bu ümumi işləyilməyəndir. Bu elə deyil. Məsələn, elə sözlər ola bilər ki, siz işlətmiyə bilərsə məmmi işlə söz ola bilər. Ə imişlə yox olmayan sözlər kateqoriyalara nədir? Terminlərdir, arxayizmlərdir, dialektizmlərdir və neologizmlərdir. Ə, burada ən çox qarış, ə, sizin diqqət eləyəcəyiniz məqam arxayizmlər və dialektizmlər olsun və terminlər də aydın məsələdir. Yəni terminlərdə elə çətin bir məqam yoxdur. Terminlər bilirsiniz ki, ə, elmlə bağlı müxtəlif elm addaları ilə bağlı olan sözlərdir. Ə, terminlərdə ən çox düşən sual nə olur? Deyir ki, terminlər adi üslubda danışdılar. Xeyr, bu yanlışdır. Terminlər elmlə bağlıdır deyə daha çox elmi üslubun əlamətidir və terminlərin dili ağır olur. Çünki terminlər, məsələn, elə bir terminlər var ki, çox ki, tip terminləri var. Elə termin elə sözləri var ki, məsələn, oxuyanda başa düşmürük ki, bu nə deməkdir. Çünki onların hərəsinin özünə məxsus izahı olur. Yə, məsələn, Azərbaycan dilinə aid terminlər desəm, deyərsiz ki, morfolojiya, sintaksis, riyaziyata aid terminlər, trigonometriya, loqarifma indi bilmirəm sizin proqramda o var yəqin ki yoxdur indi ibtisasının proqramında bunlar oldu terminlər. Sonrakı köhnəlmiş sözlər, dilimizdə əvvəl işlənmiş sözlər və sonradan istifadəyə gələn sözlərdir. Yenə köhnəlmiş sözlər və, və dialektizmlər, bunlar da məhəlli sözlərdir. Ayrı-ayrı regionlarda, istərsə kəndlərdə ə lehçələrdə olan sözlərdir, məhəllî sözlər deyirik. Bunlar istənilən kitablarda eynidir, yəni açıp kitablardan oxuya bilərsiz fərqləndirilməsini. Yəni belə deyək də, onlara aid 10-15 dəfə test işləyəndən sonra avtomatik ə, insanın beyinində həkk olur. Yəni heç çətin sözlər yoxdur burada da, asan sözlərdir. Məsələn, bir ara dilimizdə işlədirdiyik millî sözü, məsələn bu artıq köhnəlmmiş sözdür, dilimizdəki qarşılığı polisdir. E, və svari bu kimi sözlər var, bunlarda istənilən kitabdan oxuya bilərsiz. Yəni, çətin məqam demək olar ki, yoxdur. Neologizmlərdə bilirsiniz ki, neologizmlər yeni sözlərdir. 20 il kəsməsinə baxmayaraq, elə sözü var ki, hələ də neologizm kimi dilimizdə qalır. Bundan əlavə, bu 4 kateqoriyaya aid olmayan sözlərdən sonra, bu 4 kateqoriyaya aid olmayan sözdürsə, bu o deməkdir ki, həmin söz ümumi işləy sözdür. Sonra, əvvəlkilərdən fərqli olaraq bu il ə, artıq dərsliklərdən Milli və alınma sözlər proqramdan çıxarılıb. Yəni heç bir dərslikdə milli və alınma sözlər yoxdur. Ona görə də məsələn mən bu il öz qruplarımla heç birinə milli və alınma sözlərdən izahlar verməmişəm. Düzdür, məsələn atdığım video dərslərlə də milli və alınma sözlər haqqında var idi məlumatlar. Yəni videoda çünki video məsələn keçən illər nəzərə alınçıkilmişdi. Artıq bu il çıxan dərslərə əsasən dərslikdə milli və alınma sözlər olmadığı üçün imtahanda düşməyəcək. Ona görə də özünüzü yorub milli və alınma sözləri ə, oxumayın. Bu il imtahanda onlar haqqında heç bir məlumat görməyəcək. Dərsləri hardan oxumağa ə, gəlsə, yəni mən məsləhət görürəm ki, yəni, ya tələbə kitabı, təhdid kitabı olsun, diminc kitabı olsun. Yəni çalışın ki, dövlət nəşriyyatı olan kitablardan olsun. Yəni onsuz da ki, Azərbaycan dilində bəzi qaydalar, yəni qəlib qaydalar var ki, onlar bütün kitablar eyni yazır. Ə, sadə izahlıq qaydaları ancaq sizə hansısa müəllim öyrədə bilər. Durğu işarələri isə, ə, durğu işarələri soruşan var indi o, o haqqda deyim. Mənim YouTube hesabından durğu işarələrinin ilk 100 sualın ayrı-ayrı iki videoda 50 ilk videodadır, növbətə 50 sual ikinci videodadır. Siz həmin videolara baxa bilərsiniz. 50-50 bütün sualları, yəni ilk 100 sualın izahını vermişəm videoya baxıb öyrənə bilərsiniz. Yəni videoda ətraflı izah eləmişəm nəyi necə həll etmək lazımdır. Ona görə də oradan videodan baxıb heç bir kitabə ehtiyac olmadan videodan öyrənə bilərsiniz. İndi suallarınıza baxım görüm kimin nə sualı var idi. Arxaiq dialekt sözlər düşəcəyin? Bəli, düşə bilər arxaiq dialekt sözlər haq onlar haqqında düşə bilər. Müəllimən çox hansı mövzunu təkrar edək ibtidailər üçün? Bax belə deyim, ibtidailər üçün təkrar eləyə biləcəyiniz, məsələn, mən özüm dərslər keçirəm və keçdiyim dərslərdə görürəm ki, müəllimlərin əksik tərəfləri ən çox hard olur? 1-ci köməkçi nitqselər. Yəni köməkçi nitqselərindən imtahana düşməsə 1, 2, 3 dənə sual düşür ən vacib köməkçi nitqlərin təkrarılin, bağlayıcılar, növləri, tabelli bağlayıcılar hansılardır, tabesizlik bağlayıcıları hansılardır. Məsələn, tabesizliyi aydınlaşdırma var, tabelli bağlayıcının aydınlaşdırma var. Məsələn, iki belə ki tabeldədir. Yəni məsələn, tabesizdə. Yəni bunları artıq öyrənməlisiniz. İstə, məsələn, güzəş bağlayıcısı olsun, ədadlar olsun, ədatın məna növləri, sual ədatı, güvətləndirici ədat, dəqiqləştirici ədat olsun. Modal sözlər, modal sözün məna növləri, ümümləşdirmə bildirən modal sözlər, üməlləşdirmə və nəticə, gümran şübhə bildirən. Yəni bunların hamısını öyrənməlisiniz. Çünki köməksizliyixtselərindən demək olar ki, hər il belə bir sual düşür ki, tutaq ki, falan bağlayıcı hansı bağlayıcının hansı növünə aiddir və ya bu modal söz, modal sözün hansı məna növünə aiddir? Məna növlərini diqqətli oxumaq lazımdır. Yəni ən çox çətinliyi çəkdiyiniz mövzu ümumiyyətlə olur çəməçinin etkilərləri. Birinci növbədə onu təkrarlayın. Sonra fel. Fel biraz geniş geniş mövzudur bu. Təsirli olan feillər var, təsirilməyən feillər var. E, yəni məsələr, felisət feili bağlama tərkibləri ən çox, ən çox müəllimlərin qarışdırdığı yer tərkiblərdir. Yəni bu məqamlar məsələn, felin növ şəkilçiləri, e, şəkilçilərinin ne şəkilçiləri bunları təkrarlaya bilərsiniz. Sonra ən çox ə, sual düşən yerlər fonetika, leksika də bunları təkrarlaya bilərsiz. Yenə də ə, məsələn bu il ə, bir sual durğu işarələrindən düşəcək. Durğu işarələrinə baxın, bir sual mürəkkəb və sadə cümlənin fərqləndirilməsindən düşəcək. Ona da baxın. Ümumi testə götürəndə isə ə, daha çox sual, belə deyək də, məsəl 20 sualdır, 20 sualın 3 sualı mətn sualıdır. Mətn sualı da tərkibində qayda ola da bilər. Yəni mətn sualının tərdivindəki qaydalar, hansı qaydalar ola bilər? Tutaq ki, həqiqi-məcazi məna ilə bağlı qayda ola bilər. Daha sonra digər iki sual mətnin məzmunu, ideyası ilə bağlı suallar olacaq çox güman ki. Amma sizə ilk il olduğu üçün, yəni mətn sualı düşəcəyi, yəni ilk il olacağı üçün, yəni sizə çətin mətn düşəcəyini düşünmürəm. Ə, rahat bir mətn düşəcək. Ona uyğun yəni üşəcəyini inanmıram. İlc il olacağı üçün ə, asan mətnlər düşəcək. O, o baxımdan da ə, narahat olmayın. Kimdə də dondusa set yəqin ki məndə zəiflədi. Çıxıb təzədən qoşula bilərsiniz. Yerdə qalan dedi ki 3 sual mətnidir. Yerdə qalır 17 sual. 17 sualın da ən azı 14-ü, 15-i sizə düşəcək toplu birinci hissədən. Yəni 2-3 dənə sual 2-ci hissədən olacaq çətin tipli suallar. Əslində çətin sual nə deyirəm? Yəni sizin ə, qayda formasında notoğunuz suallar ola bilər yoxsa belə çətin sual düşmür sizə. Narahat olmayın. Müəllim yar sözünə çox mənalı götürmək olar. Bəli, çox, yar sözü çox mənalı sözdür. Zərf və zərflik haqqında danışırsınız, müəllim. Zərf nit hissəsidir, zərfli isə cümlə üzvüdür. Əsas fərqi nədir? Baxın, zərf deyəndə söhbət sırf olaraq nit hissəsindən, zərfli isə artıq cümlə üzvündən söhbət gedir. Zərfin 4 məna növü var, zərfliyin 6. Əlavə olaraq 2 məna növü zərfliyi hansıdır? Səbəb və məqsəd zərfliyi. Zərfin isə 4 məna növü var. Məsələn belə götürək. Fərq nədir? Qısa-qısaca belə zəhəliyim. Tutaq ki, bir cümləni verir. Şərtdə baxır, səndən nə istəyir. Əgər nit hissəsini istəyirsə, səndən şərtdə sən həmin cümlədən sözü çıxarırsan və sözə sual verirsən. Cümlədən çıxartdığın söz hansı suala cavab verirsə, təbii ki, cümlədən çıxardarkən qrammatik şəkilçilər sənə lazım deyil. Qrammatik şəkilçiləri ataraq sual verirsən. Ə, Hansı suala cavab versə söz 10-ik hissəsindədir. Yox, əgər cümlə daxilində sual verirsənsə, o zaman sən cümlə üzvünü tapmış olursan. Bax, məsələn belə bir nümunə çəkim. Mən Bakıya gedirəm. Nümunə. Haraya gedirəm Bakıya. Düzdür? Burada haraya sualına cavab verdi və haraya sual olaraq cümlə daxilində verdiyim sual olaraq yer zərfliyinin sualıdır. Bakı, amma nitq hissəsi olaraq Mən orada Bakıya, a, orada qrammatikdir. Düzdür? Qrammatik şəkilçisini atıram. Bakı sözünün çıxartdığım cümlədən Bakı isimdir bu. Düzdür? Nitq hissəsi olaraq sual verdim isimdir Bakı. Amma cümlə daxilində haraya sualın cavab verdiyi üçün yer zərfliyidir. Yəni isim yer zərfliyin rolunda çıxış eləyir. Məsələn, irəlidə desəydim, irəli sözü özü zərfdir. İrəlidə sözü harada sualına cavab verən zərflikdir. Yəni zərf nitq hissəsi olaraq cümlə düzümünü zərf ilə ifadə olunur. Paçı sözündə paçı isim nitqisəsi olaraq ifadə olunduğu cümlə üzvüdə zəfirliktir. Başa düşdünüz? Yəni əsas məsələ nədir? Yəni bu həm zərf zəfirliyi aiddir və ya mən nitqdə isim ya yəni, fərqi yoxdur. İsim, sifət, sayı bu biz bu nitqisələrini müəyyənləşdirmək üçün həmin sözləri cümlədən çıxardaraq. Bu ən çox ismin, sifətin və s. isimləşməsi ilə bağlı olan mövzudadır. Məsələn, 5-ci illər dərsi hazırlanır deyəndə ə çim beşincilər kim suala cavab verir? Bu deməkdir ki, beşincilər ismidir. Biz cümlə daxilində sual verdik. Beşincilər sözündə qrammatik şəkilçiləri atdım. Sözdən çıxartdım beşinci. Sıra sayı idi. Deməli, sıra sayı cümlə özü kimi mübtəda rolunda çıxış edib. Yəni siz nitq hissəsini tapmaq istəyirsinizsə, həmin sözü qrammatik şəkilçisi cümlədən çıxarıb sual verirsiniz. Hansa suala cavab versə, o nitq hissəsidir. Cümlə daxilində sual verdiyiniz söz isə olacaq cümlə üzvü. Bu bir dənə ə, zaman zərfi ilə ismin fərqləndirilməsində ola bilər. Cümlə daxilində sual vermək o, o, həmin məqamda istisna var. Məsələn, axşam düşdü deyəndə sual bel olur. Nə düşdü axşam? Axşam burada isim olur. Bir də var, axşam gəlirsən, nə vaxt gəlirsən? Axşam burada ə, zaman zərfi olur. Bir dənə ə, burada istisnalı məqam var ki, hər ikisindən cümlə daxilində sual verib nitqsəsini tapırıq. Görə, sonra başqa nə suallar yazmısınız? Çən omonimdir? Bəli. Çən sözü biri var ki, duman çən mənasında, bir də var məsələn su çəni. Omonimdir. Yar sözü haqqında nə çox yazmısınız? Yar çox mənalıdır, həm də omonimdir. Yəni burada bir müəmmalı məqam yoxdur. Frazeoloji birləşmə sadə yoxsa mürəkkəb götürək? Kitabda sadə verir. Baxın, frazeoloji birləşməni biz əjar söz birləşməsi kimi götürməyə çalışırsansa bu bir söz birləşməsi deyil. Yadda saxlayın, frazeoloji birləşmə bir söz birləşməsi deyil. Ə, yəni feili birləşmə deyil. Frazeoloji birləşmə nitq hissəsi kimi mürəkkəb fel, yəni tərkibi fel hesab olunur. Alınma sözləri var, müəllim, çərçivədə. Xeyr, alınma sözlərlə haqqında məlumat verdim ki, alınma sözləri artıq proqramdan çıxarılıb. Ya arxa dialekt deyilərlər çıxarılıb zəmnən, müəllim, amma yəni düşmə ehtimalı var. Yə, o baxımdan çox də emin olmayın. Arxaizm deyil, ola bilər ki, düşsün. Mürəkkəb adları adam qətir. Mürəkkəb adları vallahi bir arfoqrafiya kimi bir mövzudur mürəkkəb adlar. Yəni orada ə, sadəcə mən məsələn öz müdaviəmlərim üçün mürəkkəb adlar adlı bir PDF hazırlamışam. Onlar atıram bir vərəqdir. Yəni kitablarda bir neçə səhifəlik məlumatlar var. Mən öz müdaviəmlərimə məsələn bir vərəq bir PDF atmışam, özüm hazırlamışam. O bir vərəqi oxumaq kifayət eləyir ki, mürəkkəb adları tam mənimsəyəsiz. Çətin deyil əslində. Yəni arfoqrafiya kimdir? Sadəcə biraz ə çoxlu oxuyub üzərində işləyib testlərini işləməli lazımdır. Mürəkkəb addların testləri toplu 2-ci hissədə var, söz birləşmələri bölməsində ə, oxuyub, yəni davamlı şəkildə təkrarlayib testlərini işləsəniz, çətin mövzu deyil mürəkkəb addlar. Tablili təbelsiz mürəkkəb cümlə ibtidai sinif müəllimlərinə düşməyəcək. Narahat olmayın. İbtidai sinif müəllimlərinə düşəcək mövzu ancaq mürəkkəb cümlənin sadə cümlədən fərqləndirilməsi olacaq. Əlbəttə, mən vurğu düşəcək müəllim. Bəli, vurğun düşmə ehtimalı var. Nəyə görə? Əslində vurğu proqramdan çıxarılıb, dedilər. Yəni bunun izahı necədir? E, toplu çıxdı, 2019-cu il gözdə çıxdı. Yəni hər birinizin əlinin altında var. Yəqin ki, orada fonetik e, sözün fonetik xüsusətləri, yəni fonetik təhlildə e, variant daxilində verirlər. Məsələn, falan sözün fonetik xüsusətləri ilə bağlı doğru və ya yanlış fikri tapın deyəndə, orada variantların birində vurğusu falan hecəyə düşür, deyə bir bənd var. Demək, əgər təzə topluda elə bir bənd varsa, vurğunun düşmə ehtimalı var. Hansı mövzuyə qədər oxuyaq? Ə... Axırıncı mövzumuz durğu işarələri, mürəkkəb ə... mürəkkəb və sadə cümlənin fərqləndirilməsidir. Sonra sintaktik təhlilə də baxa bilərsiniz. Axırıncı mövzular onlardır. Mürəkkəb cümlədən o tərəfə keçməyin. Müəllim, salam müəllim, vurğu deyən xarakterim ən çətindir. Vurğunun izahı mən öz müəllimlərimə müdavimən necə izah eləyirəm vurğunu. Vurğu belədir ki, çalışın hecalara bölün sözü. Bir yəni özünüz məsələn dəftərə götürün, sözlər yazın. 3 hecalı, 4 hecalı, 5 hecalı sözlər yazın və sözü hecalara ayırın. Və çalışın ki, hər hecanı çağırasınız. Vurğu nə deməkdir? Çağırmaq, yəni həmin hecaya vurmaq deməkdir hecəni vura bilsəz, yəni çağıra bilsəz həmin hecanı. Bu sizin vurğunuzdur. Bax, məsələn götürək, tutaq ki, sənətkar sözü. Hecələrə bölək: sə, nət, çar. İlk hecam oldu sə. İndi sə hecasını çağır sadəcə. Sənətkar. Məsələn mən ona sənətkar demirəm, düzdür? Və ya olsun ikinci heca, nət hecasına. İndi natı çağır. Sən nətkar. Sənət, yəni e, sənət, sənətkar. Yenə yəni, nəticəsini mən ə, yenə çağıra bilmirəm. Çünki sənətkar demirəm. Üçüncü hecaya vurmaq. Belə bir qayda deyim sizə, ipucu olsun. Əgər sözün tərkibində vurğu sonuncu hecaya düşürsə, biz o sözü heç vaxt ilişmədən dümdüz şəkildə deyirik. Bax, bir nəfəsə sənətkar. Məsələn, Azərbaycan ə, və ya ədəbiyyatçılıq. Fikir verin ə uzun bir sözdür ədəbiyyatşünaslıq bir nəfəsə deyirəm heç yerdə ilişmirəm e, vurğunun digər bir mantiqidir sözü deyəndə sadə qulağınızı versəz dediyinin sözə ilişdiyiniz bir məqam olur ilişdiyiniz bir sait olur həmin sait yəni harda ki ilişirsənsə vurğu həmin hecaldadır yəni e, mən izah elədim formun ən yaxşı üsulunadır sözləri hecalara bölün hər hecasını çağırın Özünüz onsuz da dəyində görəcəksiniz ki, məsələn, məktəb sözünə mən məktəb demirəm. Yəni ilk əyə vurmuram. Deyirəm məktəb ikinci əyə vururam. Başa düşdünüz? Yəni hər hecaya vurğunu vurun və o hecəni çağıram. Vurğunu ancaq tapmağın yolu budur. Yəni bunun əlavə olaraq hər hansı bir izahı yoxdur. Sırf olaraq bu məntiqlə, yəni qulaqla ancaq işləyə bilərsiz. Sintaktik əlaqələr düşəcək, müəllim və təbəllili mürəkkəb cümlə. Təbəllili mürəkkəb cümlə düşməyəcək. Sintaktik əlaqələr necə düşəcək? Artıq burada bizim təbəllili və təbəstə əlaqəmiz var, sintaktik əlaqələrdir. Və təbəllili əlaqəsinin tərkibində uzlaşma, idarə, yanaşma əlaqələri deyə bir qayda yoxdur. Yəni bizə hər hansı bir cümləni verib tərkibində uzlaşma var, yanaşma var, idarə var deyə bir sual verməyəcək. Məzmun nə olacaq? Tutaq ki, deyə bilər təbəllili əlaqəsi artıq nə olub? Mən sizə bir nümunə çəkim. 3-4 dənə cümlə deyə. Tutaq ki, ə, Əli ə yemək yeyir. Düzdür? Baxın, Əli yeyir. İki söz arasında məna əlaqəsi var məcmlədə? Əli yeyir. Deməli bura tabeləyə əlaqəsi var. Kitab stolun üstündədir. Kitab nə? Hardadır stolun üstündə? İki söz arasında məna əlaqəsi var? Deməli bura tabeləyə əlaqəsi var. Tutaq ki ə, fərqli cümlələr olsun. Ə, Azərbaycan dili ə, çətin fəndir. Baxın, çətin fəndir. Məna əlaqəsi var. Azərbaycan dili fəndir. Yəni sözlər arasında məna əlaqəsi var. Yəni cümlə daxilində hər hansı iki söz arasında məna əlaqəsi varsa, biz bunu götürürük, təbii əlaqəsi. Artıq yəni demirik ki, bu idarədir, yanaşmadır, uzlaşmadır. Belə bir ə, mövzumuz yoxdur. İndi belə bir sual yaranır ki, məna soruşurlar ki, niyə müəllim idarə yanaşmanı çıxarıb uzlaşmanı saxladılar? Bunun məntiqi bilirsiniz nə? Çünki bizdə istərsiz sözlər arasında həm kəmiyyət, keyfiyyət münasibətində uzlaşma gözlənilir. Yəni biz uzlaşmanı çıxarda bilmirik ə uzlaşma bizə bir neçə məqamda lazım olduğu üçün onu ə, çıxarda bilməmişik. Uzlaşma ilə bağlı test necə düşə bilər? Bəs ancaq mübtəda və xəbər arasında. Məsələn, əvvəlki illərdə ikinci və üçüncü növ təyin söz birləşmələri arasında da uzlaşma idarə götürürdü. Yəni uzlaşma orada da var idi. Amma artıq tələb tipli testlərə baxıram ki, orada heç ikinci, üçüncü növə girməyiblər. Sadəcə bilin ki, siz mübtəda və xəbər arasında və mübtəda uzlaşma əlaqəsi kimi hər zaman əsas tərəfdir və ox xərası əsas tərəfə, birinci tərəfə doğru çəkilir. Bunu bilsənsizə kifayət eləyəcək. Yəni siz cümlə daxilində tabelliy əlaqəsi durub, yəni yanaşma idarə uzlaşma xətt erməyəcəksiniz. Məsələn, təzə tipli bir test edim. Deyir ki, hansı cümlədə sintaktik əlaqələrin bütün məna növlərinə aid nümunə işlənib? Bu nə deməkdir? Sizin ən birinci vacib işiniz olacaq orada tabessiz tabessizliyi tapmaq. Yəni bu nədir? həmdirs üzvlər arasındakı vergül və ya və bağlayıcısı, bir də mürəkkəb cümlənin tərəfləri arasındakı vergül və ya və bağlayıcısı. Sizin əsas işiniz onu tapmaq olacaq. Çünki normal bir cümlənin tərkibində onsuz da iki söz arasında məna əlaqəsi olacaq. Yəni orada tabelliy əlaqəsi olacaq. Ə, yəni siz sintaktik əlaqələrin bütün məna növlərinin işləndiyi bəndaqd arasında birinci növbədə tabesizliyi axtarmalısınız. Tutaq ki, mən mağazadan Dəftər, qələm aldım. Baxın, dəftər, qələm. Bu həm cins tamamlıqdır, düzdür? Dəftəri, qələmi aldım. Nəyi? Demək, burada tabesizlik var. Bunu qoydum kənara. Yox, indi gəldim tabelliyə. Mən aldım. İki söz arasında məna əlaqəsi var, var. Dəftər aldım, qələmi aldım. Görün nə qədər əlaqələr var burada. Hər hansı iki söz arasında məna əlaqəsini gördünüz? Götürürsüz tabellədqası. Deməli, bu cümlədə sintaktik əlaqələrin bütün növlərinə aid nümunələr var. Yəni əlaqələr bu formada düşəcək. Əslində bu il bu mövzu olduqca yüngülləşdirilib. Yəni məsələn əvvəlki illərə baxanda biz nə edirdik? Bütün mənə sintaktik əlaqələrin bütün mənalı növləri var deyəndə əvvəlcə tabesizliyi axtarırdıq eyniylə, yenə yəni, vergüllü və bağlaçlını axtarırdıq. Daha sonra gəldi tabelliyə yanaşma, uzlaşma, idarə, yəni həngi canlı idi. Amma indi baxıram ki, əslində olduqca yüngülləşdirilib, yəni çox sadələşdirilib. Ona görə sintaktik əlaqələrdən qorxmayın, yəni çox rahatdır. Bu dediklərimi tətbiq eləsaz, imtihanda sizə ə, kifayət eləyəcək. Cümlənin növləri, ə, əslində cümlənin bir var şəxsə görə növləri, bir də var məqsəd və intonasiyaya görə növləri. Mə, məsələn, ibtədayi sinif dərsliklərində nəqli cümlə, sual cümləsi, əmr cümləsi bu mövzular var. Yəni bu mövzuları mən öz müəllimlərimə keçmişəm. Çünki bu mövzulardan ibtidai siniflərə öyrədirsizsə siz, ibtidai sinif müəllimlərinə nəqli cümlə nədir, sual cümləsi nədir məlumat verilir. Yəni bu mövzulardan düşmək ehtimalı var. Amma sadəcə cümlənin şəxsə görə növlərini mən keçməmişəm. Yəni müəyyən şəxsi cümlə, ümumi şəxsi cümlə yəni, bu mövzular çünki ə, bizə Təhsil Nazirinin təqdim elədiyi çərçivə və proqramında yoxdur. Ə, bunu mən müqayisə üçün filoloqların Yəni öz ixtisasımızın ə, çərçivə proqramı ilə baxmışam. Bizim ixtisasda var. Amma ibtəda sinif ixtisasının ə, çərçivə proqramında qeyd olunmadığı üçün mən kəsməmişəm. Yəni o sizə bu il düşməyəcək. Nit hissələrindən düşür, keçən il saydan 5-6 sual düşdü. Bəli, ən çox sual düşən nit hissələri olacaq. Mətnin haqqında danışdım. Mətnindən suallar düşəcək. Mətn suallarını hardan işləyək? Ən gözəli topludur. Yəni sizə düşə biləcək, yəni ibtidai və orta məktəblər üçün düşə biləcək mətn sualları toplu 1-ci sinif arxasında 9-cu sinif materialı üçün mətnlər var. Sadə mətnlər də onlar, 9-cu sinif buraxılış. Onları işləyin. Yəni düşəndə onlara aid testlər düşəcək. Salam müəllim, bir say ilə bağlı deyəndə bircə birgə birlik bunlar barədə. Bir sayım. Hə, testləri də gör, məsələn, bir sözünün say olub-olmaması ilə. Çünki bir ədəd də ola bilər. Ümumiyyətlə bunu fərqləndirməyin yolu nədir? Əgər bir saydısa, siz onu yaxın sinonimi olan 2, 3, 4, yəni digər bir sayla əvəz eləyə bilərsiniz. Məsələn, bir kitabım var desəm, 2 kitabım var, 3 kitabım var və ya 1000 kitabım var deyə bilərəm. Yəni istənilən sayla əvəz eləyə bilərəm. Çünki bu saydır. Bir də var deyirəm ki, bir gəl görüm bura. Və ya bir danış görüm. İndi mən bura iki gəl görüm bura və ya iki danış görüm deyə bilmirəm. Düzdür? Yəni iki ilə əvəz eləyə bilmirəm. Əvəz elə bilmədiyim olacaq ədəd. Əvəz elə bildiyim saydır. <laughs> bircə sözü də ə, məsələn arzu etdə ola bilər bütöv şəkildə bircə sən gələydin ə, və ya bir orada sadə ədəd ola bilər. Bircə kitabım var. Bircə sözü ə, məsələn bircə sözü zəf kimi çıxış elə bilər toxjim, birlicə getdik. Bircə sözü özü məsələn say deyil. Say olmur. Birlik sözünə birlik. Bu isimdir. Birlik sözdə say deyil. Ümumiyyətlə, yəni biz sözün nitq hissəsini müəyyənləşdirmək üçün e, vasitəçi rolumuz sözün başlanğıc formasıdır. Sözün başlanğıc forması hansı suala cavab verirsə, söz onun nitq hissəsidir. Bayaq dedimmi? E, nitq hissələri ilə cümlə üzvlərinin fərqləndirilməsi dedim ki, qrammatik şəkilçini atın, Sonra sözə sözü cümlədən çıxarıb sual verin. Elə sözün başlanğıcsı forması deməkdə, çünki axı qrammatik şəkilçi başlanğıc formaya daxil deyil, düzdürmü? Ona görə də, yəni siz bir növ qrammatik şəkilçiləri atırsınız, sözün başlanğıcsı formasına sual verirsiniz. Sözün başlanğıcsı forması hansı suala cavab verirsə, söz o nit hissəsindədir. Məsələn, birlik sözü ıı, nə sualına cavab verir? Birlik sözü sayı ola bilərmi? Əlbəttə ki, olmaz. Sintaktik əlaqələr haqqında danışdıq səkinə müəllim, başbudaq cümlə düşməyəcək. Saylalarda numerativ sözlərin, sözlərin işlənmə dəqiqliyi ilə e, hardan öyrənə bilərik? Numerativ sözlərin işlənmə dəqiqliyi numerativ sözlərdə sizə çətinlik e, törədən nədir ki? Məsələn, nəfər insanla işlənir, ədədlər necə cansızlarla işlənir? Cüt, e, məsələn, ən çox numerativ nümor, sözlərin işlənmə məqamlarında Necə işlədə bilərsiz? Kəmiyyət fərqi yaratmaq. Kəmiyyət fərqi yaratmağı da elə bir cümlənin izah edim, çox sadə bir şeydir. Məsələn, biri var ki, bir yeşik alma aldım. Tutaq ki, burdakı yeşik sözünün kəmiyyət fərqi yaradıp yaratmadığını necə müəyyən edə bilərəm? Bir dəfə numerativ sözü oxuyuram. Bir dəfədən numerativ sözü çıxarda baxıram. Məsələn, bir yeşik alma aldım. Bir də yeşik çıxar oxuyub, bir alma aldım. İndi bir alma hara? Bir yeşik alma hara? Burda avtomatik olaraq düşünürsən, çə bir yesi almağın çarşısında, yoxdsa bir 10 kilo alma var da, bir almadə çəməyt fərqi yarandı, yəni say fərqi yarandı mı? Demək, burada, fərqi yarandı. Deməli, burda numerativ sözlər arasında çəməyt fərqi yaranıb. Və ya ə, başqa bir söz götür, tutaq ki, bir cüt ayaqqabı və ya bir ayaqqabı götür. Bir cüt ayaqqabıda neçə ayaqqabıdır? İki ayaqqabı olur, sağ və sol. Amma bir ayaqqabı bir tayd deməkdir. Deməli, çəməyt fərqi yarandı. Əsas məsələ, yəni qarışdırıcı məqam budur. Numerativ sözlərdə elə də çətinliyi törədə bilən məqam yoxdur. Eyni köklü sözləri tapmağın asan yolunu deyərdiz. Onu da deyim, yaxşı. Eyni köklü sözlər yanılmaz və yanlış düzəltmə sözlərdir. Əsas qaydamız budur. Sadə və mürəkkəb sözlər qətiyyən eyni köklü ola bilməz. Və eyni köklü sözlərin əsas qaydası ikinci qaydası nədir? Sözün kökü mütləq şəkildə eyni mənanı verməlidir. Yəni eynilik hissəsində olmalıdır. Bəzən elə ola bilər ki, eyni infiksəsində olsun amma eyni mənanı verməsin. Nəyə görə? Çünki omonimlər eyni infiksəyə aid ola bilər. Məsələn, bayaq bir nümunə çəkdim, bağ sözü. Dedim ki, bağ ə, bir var meyvə bağı, bir var ayaqqabı bağı. Tutaq ki, sənə şərtdə des bağdakı sözü ilə, tutaq ki, bağlamaq feili eyni köklüdürmü? Eyni köklü deyil. Çünki bağdakı sözünün kökü bağ meyvə bağıdır. Amma bağlamaq sözündəki bağ əlaqə bağ bu ayqabı bağladı. Deməli, mənaları fərqli olduğu üçün olsun çərkizdə isimdir, amma məna fərqli olduğu üçün eyni köklü ola bilməz. Eyni köklülüyün əsas məsələ nədir? Sözün kökü mütləq şəkildə eyni mənanı verməlidir və sözlər mütləq və mütləq düzəltmə sözlər olmalıdır. Əsas qaydamız budur. Yəni bu iki qaydanı tətbiq edə bildiyiniz istənilən sözlərdə siz eyni köklülüyü tapa bilərsiniz. Cümlənin şəkildə görə növləri bayaq dedim ki, düşməyəcəyəm, çünki çər çərçivə proqramımda yoxdur. Məntiqi ardıcıllığı tamamlayın. Buna uyğun sual deyə bilərsizmi? Bizə tam aydın olsun. Aygün müəllim, məntiqi ardıcıllığı deyəndə, yəni ə, buna aid bir çox sual çıxa bilərlər. Mən sizə belə bir ipucu verim. Bu ən çox nə ilə bağlı ola bilər? Ən çox, məsələn, məna növləri ilə bağlı ola bilər. Bir də ə, və ya nitqləri ilə bağlaya bilər, quruluşca növəyə bağlaya bilər. İndi baxır suala. Məsələn, tutaq ki, zərf deyir ki, mənlik arzuda tamamlayım. Baxıram ki, məsələn, zərfim məna növlərini verib 3 dənə söz yazır. Tutaq ki, biri yazır aşağı sözü, biri yazır ki, sabah, digərində yazır tutaq ki, tələsik. Növbətinin sual qoyur. Mən fikr verirəm ki, bunlar hamısı zərfdir. Yəni burada biraz məntiq də rol oynayır siz orada diqqətlə baxmalısınız ki, burda məndən ya quruluş istəyə bilər daha çox, ya da istəyə bilər nit hissəsindən uyğun məna növünü istəyə bilər. Yəni sizin fikir verə biləcəyiniz budur. İndi mən saydığım nümunələrə uyğun deyə bilərsizmi siz? Yəni cavab çəkində yaza bilərsiniz ki, sual işarəsinin yemdə nə olacaq. Hansı sözlər demişdim? Sıra ilə aşağı, sonra tələsik, sabah Bir də sual işarəsi. Buna uyğun sual şərsini yenə nə ola bilər? Siz öz fikrinizi yazın. Yəni müxtəlif cavablar ola bilər burada. Eee, soruşur. Mürəkkəb cümləyə aid necə sual düşə bilər? E, mürəkkəb cümləyə sadəcə cümlə mürəkkəbdir, yoxsa sadədir. Bu formada düşə bilər. Başqa heç bir növ sual düşməyəcək. Müəllim əvəzlik bütün nitq hissələrini əvəz edir. Xeyr, bütün əsas nitq hissələrini əvəz edir. Bütün nitq hissələrini yoxsa ki, bütün nitq hissələri deyəndə biz Cəmə isim itkisələrini də nəzərə tuturuq, kömməcə isim itkisələrini əvəzlik əvəz etmir. Çaşdırıcı məqam əvəzlikdə nə ola bilər? Ən çox vergül məsələsində qarışdırılır. Ob əvəzliklərindən sonra ob əvəzlikləri cümlədə mübtəda rolunda çıxış eləyirsə, özündən sonra nə vaxt vergül qoyurlar? İsim, sifət, say, sonra zərf, fel, sifət və modal sözlər gələrsə vergül qoyurlar. Bir də təbii ki, xitab və ara sözlər gəlirsə də vergül qoyula bilər. Nə vaxt vergül qoyula bilməz? Əvəzlikdən sonra əvəzlik gələndə, fel gələndə, yəni təsriflənmən fel gələndə, təsərrüflənmən fellərdən isə məsdər və feili bağlama gələndə vergül qoyulmaz. Və köməkçi nisələri təbii ki, gəlirsə vergül qoyulmaz. Ən çox yəni hətta durğu şərələrin mənfüsü belə, yəni əvəzliyin vergüllü düşə bilər, yəni ola bilər ki, heç Çatın formada durğu şərtlərindən sual salmasanızlar, sadəcə əvəzliyin obusundan sonra vergül məsələsini salsınlar. Bu da yəni sırf olaraq qaydadır. Qaydanı bildiniz, sizə kifayət eləyəcək. Feli və ismin birləşmə haqqında. Feli birləşmələr məsdər, felisət, fel bağlama tərkibləridir. İsmin birləşmələr isə təyini söz birləşmələri, yəni 1-ci, 2-ci, 3-cü növ təyini sözü birləşmələrdir və mürəkkəb adlardır. Yəni Ə birinci növ təyinin söz birləşməsinin əlaməti birinci tərəfdə təyin olur. Tutaq ki, gözəlgün və ayrı-ayrı cümlə üzlərini təhlil olunur. İkinci növ təyinin söz birləşməsinin və üçüncü növ təyinin söz birləşməsinin bir dənə yiyəlik halıdır, bilirsiz də özünüz. Qeyri-mən yiyəlik halında ikinci növdə kitab üzü, müəyyən yiyəlik halında üçüncü növdə kitabın üzü. Yerdə qalan digərdə bir də var mürəkkəb adlar, mürəkkəb adlarda isim birləşmələri səb olunur və məsdər, fəlsət, felə bağlama tərkibləri isə olacaq, yəni tərkiblərindən söhbət edir. Bunlar da fe'li birləşmələr hesab olunur. Frazeoloji birləşmələr fe'li birləşmələr deyil. Frazeoloji birləşmə mürəccəb feildir. Sura görə nə yazmısınız? Qeyirməyən və ya şahssiz ümumiyyətlə cümlənin şəxsə görə növlərindən suallar var ə imişəcəldənə cavab verim ki, yəni bu mövzu is ibtidai sinif müəllimləri üçün imtahanda düşməyəcək, yəni. Çünki çərçivə proqramında yoxdur. Mağaza sözündə qaya düşür vurğu, bəli. Mətnlər əslində mən öz YouTube hesabıma paylaşmışam. Cirib, e, yəni e, baxa bilərsiniz. E, son paylaşdığım sınaqların tərkibində mətn sualları var və bir videoda var, sırf 5 mətnləndən ibarət sualdır. İşləyə bilərsiniz. Yəni, YouTube hesabıma baxasaz, orada mətnlə bağlı sualları da görəcəksiniz. Sonuncu suallarda ən çox link qalacaq, bəli, narahat olmayın. Yəni dəstənd sonra da linki silməyəcəm. İstədiyiniz vaxta girib izahlara bir də təkrar baxa bilərsiniz. Biri gəldi cümləsində biri qeyrimmə, yenə əvəzlikdir. Uşaq hovuzda simdi. Hmm, burada hovuzda sözü tamlıqdır. Yoxsa zəfidir. Əslində bu ən böyük problemlərdən biridir. İstədiyim yəni, apeloqlar üçün olsun, hətta ibtidai sinif müəllimlərinə demirəm. İmtahanda heç vaxt qarışıq məqamında, yəni qarışıq formada olan sual düşmür. Yadda saxlayın, yəni imtahanı konkret sual düşür. Yəni mən bu qədər ildir, yəni imtahançıların içərisində yəni özüm də girirəm, baxıram, vəziyyətdə suallara baxıram. E, Nəyin çibitə səlif müəllimlərinə, heç filoloqlara, abituriyentlərə belə imtihanda yəni, bir balaca da olsun müəmmalı məqam olan sual salmırlar. Konkret suallar salırlar ki, hansı kitablarda onların izahları var. Ümumiyyətlə Zərf və zəfli mövzusunda da bəzi əksikliklər var proqramlarda, ə, yəni bizim Azərbaycan dili dərsliklərimizdə. Ona görə də bu qarışıq məqamda mən bunu öz müdavimləmə necə izah edirəm onu deyim. Əgər bir məkan mənası bildirirsə, tutaq ki, yer mənasını bildirirsə, ə, biz ona götürürük yer zəfliyi, bir məkan mənası varsa. Yox, əgər o məkan deyil də, məsələn, bir cisimdirsə, biz ona götürürük tamamlıq kimi. Yəni hovuzda sözü də ə, burada bir məkan deyil. Hovuz bir cismdir. Yəni hovuz hər hansı bir yerin məkanı bildirmir. Yəni mən bunu tamamiləc kimi götürürəm. Üslubdan ibtidai sinif müəllimləri üçün düşməyəcək. Amma filoloqlara düşəcək təbii ki. Söz yaradıcılığı necə düşə bilər? Yəni söz yaradıcılığı sözlərin tərkibinə görə təhlildir ə ya düşünmə ehtimalı çoxdur, yəni. Söz yaradıcılığı, təbii ki, yəni leksik grammatik, sözün başlanğıc forması, eyni köklü sözlər, yəni geniş bir mövzudur. Söz yaradıcılığına mütləq hər il suallar olur. Bəli, doğru yazmısınız. Baxıram ki, kəmiyyət yazanlar var. Kəmiyyət doğru cavabdır. Biz məsələn, bayaq verdiyim sualda kəmiyyət zərfinin aid nümunə çəkməmişdim. Digər zərfin məna növlərindən nümunə çəkdim amma çəməyətə aid nömrə çəkməmişdim. Deməli doğru cavab cəməyət zərfi olmalı idi. Yəni cəməyət zərfinin aid hər hansı bir nümunə gəlməli idi. Cəməyət yazanlar doğru yazıb. Afərin. Doğru sözü lüğətə fars mənşəli verilib. Mehmet Murtuza. Biz artıq fars, ərəb bu tip suallara cavab axtarmırıq. Proqramdan çıxarılıbdı. Yəni o tip suallarda başınızı yormayın. Miqdar zərfi olacaq yerində, yəni miqdar zərfi demək istəyir, doğrudur. Azərbaycan dilində ən çox arfoqraf edən səhv edirik. Bunun elacı ancaq əzbərləməkdir. Yəni bunu əzbərləmək demirəm mən. Məsələn sizə belə bir şey deyim, mən özüm universitet imtahanına hazırlaşanda, yəni, universitet imtahan verəndə Azərbaycan dilindən 2400 yazmışdım. Bizdə 25 sual idi. Bax bir də səhifə morfoqrafiyadır. Yəni arfoqrafiya elə bir mövzudur ki, yəni müəllimin sənə izah eləyə biləcəyi bir e, yol yoxdur. Məsələn, bəzi sözlər ola bilər, e, sizə ipucu verərəm. Məsələn, mən müəllimlərə deyirəm, tutaq ki, şayəə sözü şayəə yazılır. Müşayəət sözünün içindəki şayəə var. Mü şayəət. Məsələn, bu tipli köməklər edirəm. Məsələn, deyirəm ki, kirpik sözü kirpi sözü ilə yadda saxlayın. E, yollar göstərə bilərəm. Amma Və bunu yadda saxlamağın yolu müəllimin özündən asıdır. Yəni əzbərləmək deməyə sadəcə arfoqrafiya bağlı çox test işləmək lazımdır. Çoxlu kitab oxumaq lazımdır ki, yəni sizin gözünüz həmən sözləri görsün. Bunmayam yəni, başqa bir yolu yoxdur. Bacardığınız qədər çox test işləyin arfoqrafiya ilə bağlı. Yəni həmçinin durğu şərtlərinə də aiddir o. Hansı sözlərin leksik mənasını bilmək üçün əsas Bütün sözlərin leksik mənasını bilməlisiniz. Çünki məsələn məktəb dərsliklərində adi imtahanı qoyaq quraq, məktəb dərsliklərində elə sözlər olur ki, hətta ilk dəfə görürük. Ona görə bütün sözlərin leksik mənasını öyrənmək lazımdır. Bilmədiyiniz sözlərin də leksik mənasına Azlex.az -leks az saytı var. Girib oradan baxa bilərsiniz. Sözün doğru yazılışını yazmaq şərti ilə səhv yazanda söz çıxmır. M hədəf kitabında fel sifətdən sonra vergül qoyulmur yazılıb. Orda fəlsəfə gələrsə vergül qoymalıyıq. Bəli, elə yazıbsa səhv yazıb. E, Fəli sifət gələrsə vergül olar. Əsasla köməkçi nitqəsi anonimdir, düzdür? Bəli. Anonimdir. Doğrudur. Kimsə sözündə əvəzlik kimi vurğu harada düşür? Ümumiyyətlə bu ə, kimsə sözünün əvəzlik və isim kimi işlənməsi sizə düşməs. Əgər əvəzlikdirsə, kimsə ilkəcəy e düşür. Əyə düşəndə isim olur. Məsələn, kimsəsiz sözündən yarandığı nitq hissəsi kimsə ismidir. Ə Ola bilər ki, bunu çox adam kimsə əvəzliyi bilir, amma kimsəsiz sözünün yarandığı, yəni kimsəsiz sifətinin yarandığı nitqsəsi kimsə ismidir. Yenə yəni deyirəm, bu sizə düşməz. Bu ibtidai sinif müəllimləri üçün biraz dərindir. Mürəkkəb adlardan danışın yazıb, mürəkkəb adlardan danışmayacam. Onu ancaq açın oxuyun. Çünki mürəkkəb adlar nəyindən danışım? Konkret olaraq qaydadır. Açıb oxumaq lazımdır kitabdan. Ümumi olaraq bu gün sizə çalışdım ki, həm leksikadan müxtəlif izahlar verim, həm də ə, verdiyiniz suallara cavab verməyə çalışdım. Zindan sözən mənimdir, bəli. Ə, link qalır, narahat olmayan bir neçə müəllim linkin qalıb qalmayacağı haqqında suallar verir. Ə, i̇nşallah çalışacağam ki, bir də bir, bu formada canlı dərs açsam, bir neçə gün ərzində imtahana qədər sizlərə dəstək olmaq üçün düzdəndir burada ə mənim müdavim olan var, olmayan var. Yəni hamının halı xoş olsun. Bilirəm ə, çətin vəziyyətdir. Çoxunuz neçə aydır əziyyət çəkirsiz. İmtahanın da ə, heç vaxt bu qədər uzandığı olmamışdı. Yəni ən geci keçən ayın 17-lərindən 8-lərində imtahan bitməli idi. Bu da sizin bəxtinizə gəldi çıxdı. Ə, mən hamınıza uğurlar arzu edirəm. Yəni istəmirəm müdavim olmasın, istəmirəm müdavim olmasan əziyyət çəkən, inanınız, yəni əziyyət çəkən heç kəsə nəzəti yerdə qalmır. Yəni çalışın. Çox çalışın, yəni oturun, bütün günü testlər işləyin. Bu günlərdə çalışın ki, özünüzü çox yormayın. Yəni mənim isə məsləhətim budur. E, fiziki olaraq yormayın özünüzü. Xüsusilə yuxunuza çox fikir verin, yəni yuxunuzu qatmayın. Mən məsələn, gecə saat 3-ə -hə kimi oxuyub əlavə bir nəsə öyrənəcəm deyib 4-ə -hə, kimi, 5-ə -hə kimi özünüzü yormaqdansa e, özünüzə biraz diqqət eləyin. Çalışın ki, gecə yuxunuzu normal yatasınız ə dərsləri səhər oxumağa üstünlük verin. Ə, i̇nşallah yenə də çalışacağam ki, ə, növbəti günlərdə sizin üçün yenə bu formada canlı dərs təşkil edim. Kimin də nə sualı olsa, ə, hansı mövzuda çətinliyi olsa, inşallah ə, cavab verməyə çalışacağam. Sınaq istəyənlər var. Sınağı da inşallah ə, qruplara göndərəcəm. Rahat olun. Yarattığımız üçün qrupları var. İstəyir ə, Telegram kanalımızın bir qrupu, kanalım olsun. Orada sınaqlar göndərəcəm, işləyərsiz. Bu gününə qədər müəllimlər sağ olsun. İnşallah növbəti dərslərdə görüşərik.